sizce insanları daha çox nə düşündürür? Ölümdən sonraki həyat? Xeyr. Cavan qalmağın sirri, artıq çəki problemi? Xeyr. Bəlkə sevgi? O da yox. Bəşəriyyət hər şeydən çox pul haqqında fikirləşir. Bu kağızlar niyə belə önəmlidir? Pul olmadan yaşaya bilərikmi? İlk qəpiklər eramızdan əvvəl 7-ci əsrdə yaranıb. Buna qədər insanlar aldıqları məhsulun əvəzində öz malını verirdilər. Uzun müddət mirvari, balıq qulağı, dəmir parçaları ayrı-ayrı ölkələrdə pul vahidi kimi istifadə olunub. Pula qədər ki, əmtəələrin həyatının uzunluğu 2,5 milyon ildən bir qədər artıqdır, amma pulların ömrü bugün cəmi cümlətanı 2700-2800 ildən ibarətdir təxmini olaraq. Belə götürəndə, niyə 2500 il pula qədər ki, əmtəələrdən insanlar istifadə etməyə bacarıblar, amma son 2700 ildə artıq bundan imtina ediblər. Ticarətin inkişafı ilə insanlar ümumi dəyər vahidinə ehtiyac duydu. Elə bir vahid ki, onu rahat daşımaq, uzun müddət saxlamaq olsun. Dəmir pul üçün ən əlverişli material idi. Qızılın emalı ilə qızıl pullar dövriyəyə girdi. Tarixin ən özünə vurğun hökmdarı Makedoniyalı İskəndər ilk dəfə qəpiklər üzərində öz şəklinin həkk edilməsini əmr edib. Pulda portret ənənəsi bundan sonra başlayıb. Qəpiklər üçün lazım olan qiymətli metalların çətin tapılması və bəzən də dəmir qıtlığı insanları daha yüngül və asan əldə olunan pul vahidi yaratmağa vadar etdi. Beləliklə, kağız pullar yarandı. İlk kağız pullar 960-cı ildə Çində istehsal olunub. Sonradan təbii oturuşmuş maliyyə və pul siyasəti, eləcə də monetar sistem dünyada kağız pulların dövrəyə buraxılmasına səbəb oldu və təbii ki, kağız pullar artıq dünyanın əksər ölkələrində istifadə olunur. Baxımdan, pul bir mənalı şəkildə məhsul və xidmətlərin qiymətini ölçmək və məhsul xidmətlərin alıqı satqısını həyata keçirmək və eləcə də mübadiləsini həyata keçirmək üçün yeganə vasitədir. Kətan liflərindən hazırlanır. Demək olar ki, o, kağızdan daha çox parçadır. Bu material sayəsində əskinas 4000 dəfə bükülür və qatlanır, amma cırılmır. Pulun 75%-ni təşkil edən pambıq lifləri dövriyyə zamanı onu güclü xəsarətlərdən qoruyur. Amma yenə də pulu cırmaq olur. Dünyanın əksər ölkələri belə pulu yararsız hesab edir. Amma Avstraliyada 10 manatı 2 yerə bölsəz, hələsini 5 manat kimi istifadə edə bilərsiniz. Kağız pullar nə qədər rahat olsa da, dünya ölkələri qəpikdən imtina etmir. Əgər fikir vermişsinizsə, bütün qəpiklərin kənarlarında zolaqlar var. Bu sadəcə bəzək deyil, həm də tarixi ənənədir. Qədimdə sikkələrin dəyəri onun tərkibindəki metalın çəkisi ilə ölçülürdü. Yəni 5 qramlıq pul 2 qramlıq puldan daha dəyərli idi. Bəzi hiləgərlər pulların kənarlarından az-az kəsərək onları əridib yeni pul hazırlayırdılar. Problemin həll yolunu İsaak Newton təklif etdi. İdeya onda idi ki, qəpiklərin kənarlarında nazik xətlər cızılsın. Bu zaman kimsə qəpiyin qırağını kəssə simetriya pozulacaq və cinayət hiss olunacaq. O gündən bəri qəpiklərin kənarlarını xətləmək adət halını alıb. Dünyada 200-ə yaxın pul vahidi mövcuddur. Dəyərinə görə reytinq cədvəlində ilk yerləri Küveyt və Bəhreyn dinarı tutur. Hamının bahalı hesab etdiyi avro isə cəmi 7-ci pillədədir. Bahalı pullar, təbii ki, o iqtisadiyyatda ki, o iqtisadiyyat daha çox inkişaf edib. Amma bəzi hallarda, üsən 21-ci əsrdə qlobal bazarda, dünya bazarında daha çox rəqabət aparmaq üçün bəzi ölkələr öz pullarını ucuz pul olmağa çalışır. Məsələn, Yaponiya yeni dünyanın məzənnə baxımından ən ucuz pullarının biri hesab olur. Məsələn, bugün Amerika Birləşmiş Ştatlarının dolları dünyada pulun bahalı olub-olmadığını göstərən yeganə atributdur. Amerika dolları ən bahalı pulların onluğuna belə daxil olmuyub. Azərbaycan manatı isə onluqdadır. Manat MDB ərazisində ən bahalı pul hesab olunur. Azərbaycanda tarixən xalq, dirhəm, dinar, abbasi, girvənki adında dəmir pullardan istifadə olunub. Bütün türklər isə dəyər vahidlərini ümumi olaraq pul adlandırıb. Hətta 9-12-ci əsrlərdə Rusiyada zərb edilən mis qəpiklər üzərində pulo yazısı var. 1-ci Piotrun vaxtında isə
Əmir Teymurun təngə adlı gümüş pulları rus dilinə keçərək denka və nəticədə də dengi adını alır. Hülakü hökmdarı Kəbəki xan ən xırda pullar üzərində öz adını həkk etdikdən sonra ruslar qəpik quruşa kapeyki deməyə başlayır. Bizdə də bu analoji olaraq qəpik səslənir. Bizim ərazimizdə dövriyyədə rəsmi olaraq istifadə edilən sikkələrin adlarının heç vaxtı manat olmayıbdır. İlk dəfə xüsusi bir qərarla 1918-ci ildə Azərbaycan ərazisi üçün istifadə edilən sikkələr əcnəbinin Avropada hazırlanan kağız pullar üzərində manat sözü yazılmışdır. Xalq Cümhuriyyətinin niyə məhz manat adını seçdiyi dəqiq deyil. Manat sözü isə antik ilahə Yunonanın Maneta təxəllüsündən götürülüb. Yunona məbədinin yaxınlığında zərb edilən pullara Maneta deyərək müraciət olunurdu. Rusların Maneta, bizim manat və ingilis dilindəki money sözləri buradan meydana gəlib. Money, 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 must be funny in a rich man's world. Money, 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 always sunny in a rich man's world. Pul problemsiz həyat, arzuların gerçəkləşməsi deməkdir. Odur ki, yer əhalisinin 92%-i varlı olmağı, əsil sevgisini tapıb onunla xoşbəxt olmaqdan üstün tutur. Hazırda dünyada 1426 milyarder var. Onlardan 442-si Amerika vətəndaşıdır. Dünyanın ən varlı insanı, 74 milyard dolların sahibi Carlos Slim Elu Meksikalıdır. İkinci yerdə Bill Gates qərarlaşıb. Bütün milyarderlərin ümumi vəsaiti 5,4 trilyon dollar həcmindədir. Buna baxmayaraq, yer əhalisinin 3-də 1-i günü 2 dollara yaşayır. 1,2 milyard insanınsa gündə 1 dollar belə xərcləməyə imkanı yoxdur. İmkanı olanlarsa ən çox ev təmirinə və ya yeni yaşayış yerinin əldə olunmasına vəsait ayırır. Statistikaya əsasən qidaya xərclənən pul ikinci yerdədir. Daha sonra geyim, kommunal xərclər və müalicə siyahını tamamlayır. Tədqiqatlar göstərir ki, isti, günəşli havada insanlar daha çox pul xərcləməyə meyilli olur. Eyni zamanda endirim şüarları, iki alana bir hədiyə kimi kampaniyalar insanda pul xərcləməyə həvəs oyadır. Pul illərlə dövriyyədə olur və ona milyonlarla əl toxunur. Odur ki, pul vasitəsilə xəstəliyə yoluxmaq şansınız daha çoxdur. Kağız pullar qəpiklərdən daha təhlükəlidir. Çünki dəmir üzərində mikroorqanizmlər çox yaşamır. Odur ki, pula toxunduqdan sonra əlləri yumaq lazımdır. Pulun gigiyenası Avropa Birliyini də ciddi narahat edir. Bunun üçün Avroya xüsusi antibakterial qat çəkilir. Yaponlarsa pulu dezinfeksiya edən xüsusi bankomatlar icad edib. Daha bir çıxış yolu isə nəqdsiz ödənişlərdir. Nağdsız hesablaşmalar daha qısa zamanda alış-veriş etmək imkanı verir və bu təbii ki, bu imkan verir ki, elektron olaraq, yəni internet üzərindən alış-veriş etmək mümkün olsa, bir yer evdə oturaraq müəyyən məhsullar, nə ölkə daxilində, nə də ölkə xaricində belə məhsulları sifariş vermək və qiymətini ödəmək mümkün olsun. 1918-ci ildə Amerika Federal Bankı ilk dəfə teleqrafla pul köçürməsini həyata keçirdi və beləliklə elektron pullar yarandı. 1937-ci ildə ilk kredit verildi. 39-cu ildə isə Birləşmiş Ştatlarda ilk bankomat meydana gəldi. Artıq İsveçrədə kağız pullar dövriyyədən çıxmaq üzrədir. İsveçrə xalqının 97%-i kredit kartlarından istifadə edir. Onlar hətta kilsəyə nəziri belə plastik kartlarla ödəyirlər. Nəqdsiz ödənişlər cibgirlərin də işini çətinə salır. Artıq İsveçrədə pul uğurluğu gözə çarpan dərəcədə azalıb. Plastik kartlardan istifadə həm də pul saxtalaşdırılmasının qarşısını alır. Pulu əl çirki hesab edənlər yer üzündə cəmi 8%-dir. Qalan əhali isə müxtəlif üsullarla pul qazanmağa çalışır. Tədqiqatlar nəticəsində məlum olub ki, ən çox məvacibi olan iş həkimliyidir. Avropada yaxşı cərrah ilə 220 min dollar qazana bilər. Hər hansı şirkətdə direktor vəzifəsi isə siyahıda ikincidir. Texniki direktor, pilot və diş həkimləri də ilk beşlikdə yer alıb. Qazandığım pulun bərəkəti yoxdur deyənlərsə alternativ üsullara əl atır. Pul kisəsinə gəlir cəlb edən işarələr sancır, evin giriş qapısına nal vurur və s. Əgər bir qəpiyə mağazadan heç nə ala bilmirsinizsə, deməli pulunuzun alıcılıq qabiliyyəti aşağıdır. Son illər ölkəmizdə də yaşanan bu problemə iqtisadçılar inflyasiya adını verib.
Bütün insanlar, şirkətlər və ölkələr varlı olmağa çalışsalar da, pulun çoxluğu ziyan verir. Pulun çox olması həm idarə etmə sistemini, həm hökuməti, həm əhalini tənbəlləşdirir və təbii ki, daha çox pul innovasiya üçün, yəni daha çox kəşflər üçün imkanları məhdudlaşdırır. Yəni, əgər insanın və eyni zamanda dövlətin pulu çoxdursa və bu artıq həmin ölkədə innovasiya imkanları xeyli məhdudlaşdırır. Pul cibimizi tərk etdikdən sonra isə əsil macera başlayır. Almaniyada istifadəyə yararsız pullardan kənd təsərrüfatı üçün gübrə düzəldirlər. Rusiyada köhnə əskinaslardan hidroizolyasiya materialı, Ukraynada isə mətbəx salfetləri hazırlanır. Nəticədə böyük iqtisadi və siyasi obrazın daşıyıcısı olan pul sadəcə kağız parçasıdır. Elə şeylər var ki, onları satın almağa milyarderlərin belə imkanı çatmır. Ailə, sevgi və etibarın pula ekvivalent qiyməti yoxdur.